Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Ukrayna və Rusiya Azovstal ərazisində mayın 5-dən 7-sinə dək atəşkəs rejiminin yaradılması barədə razılığa gəliblər. Bu barədə Ukrayna Baş Nazirinin müavini, müvəqqəti işğal olunmuş Ukrayna ərazilərinin reinteqrasiyası üzrə nazir Irina Vereshuk RBC Ukraynaya müsahibəsində deyib. Onun sözlərinə görə Mariupolun müdafiəçiləri bu vaxtdan mülki əhalini və ərazini təxliyəyə hazırlamaq üçün istifadə edəcək. Nazirin sözlərinə görə Ukrayna tərəfi yaralı əskərlərin siyahısını verib, lakin onların çıxarılması ilə bağlı hələlik razılaşma mümkün olmuyor. Vereshkun qeyd etdiyi kimi təxliyə yalnız davamlı atəşkəs nəticəsində mümkündür və bununla əlaqədar o razılaşmaların nəticə verəcəyinə ümid edir.